Azərbaycanda uşaqlar doğulmur, Türkiyədə uşaqlar doğulmur, Avropada doğulmur. Hamı narahatdır, heç kimin həll yolu yoxdur. Mən sizə həll yolu verəcəm, amma xoşunuza gəlməyəcək. Keçən həftə regionda 3 vacib hadisə baş verdi. Birincisi, Erdoğan çıxış edib dedi ki, Türkiyədə uşaqlar doğulmur. Bu fəlakətdir. Digər ikisi, ginekoloq Samira Tağıyeva ilə Toğrul Ələkbərovla Ailə İnstitutu barədə podkastlarım oldu. İndi bütün Azərbaycan bu barədə danışır. Deməli, nəyəsə toxunduq. İndi diqqətlə qulaq asın. Danimarka, dünyanın ən bərabər ölkəsi. Ata da uşağa baxır, ana da. Pul ən qədər. Dünyada ən xoşbəxt ölkədir. Amma orada da qadınlar uşaq doğmaq istəmir. 2022-ci ildə Jakobsen, Jorgensen və Low adlı 3 Danimarkalı alim araşdırma çıxarıbdı. Nəticə çox sadədir. Kişi daha çox qazananda daha çox uşaq olur. Qadın daha çox qazananda daha az uşaq olur. Vəssalam, Danimarka, bərabərliyin vətəni, varlı ölkə, nəticə eynidir. Bir daha sübut etdi ki, qadınların varlanması uşaq doğumuna negativ təsir edir. Ona görə qadınlarımız pul yoxdur deyə doğmur, amma argumenti reallığı əks etdirmir. Pul daha çox olsa, daha az doğacaqlar. Doktor Samira Tağıyeva deyir ki, qadınlar uşağı kişidən özünü bağlamaq üçün doğur. Kişidən asılılıq azaldıqca doğmaq istəyi də azalır. Məntiqlidir? Məntiqli. Amma onda niyə İsraildə eyni şərtlərlə qadınlar doğur? Mənim izahım başqadır. Müasir dünyada uşaq istəmək dəyərlər məsələsidir. Əgər qadın üçün uşaq dəyərlidirsə, pul yoxdur, kişi yoxdur, müharibə gedir, ölkə pisdir, fərq etməz, doğacaqdır.